onlar məni inandıra bilməz ki, Azərbaycanda hüquqi qanun işləyir, hüquq işləyir, azad seçim var, ədalətli məhkəmə var. O yüzden bu mənim şəxsi mövqeyimdir, şəxsi fikrimdir. Almaniyada yaşayan siyasi mühacir Elbəy Dadaşov bildirir ki, ədalət və azad seçim olmadığı üçün ölkəni tərk etmək məcburiyyətində qalıb. Əlavə edir ki, xaricdəki fəaliyyətinə görə doğulduğu ölkədə hədəfə çevrilib. Qanunun, hüququn, ədalətli məhkəmənin, azad seçimin olmadığı üçün ölkəni, vətəni tərk etmək məcburiyyətində qalmışam. Hal-hazırda Almaniya ölkəsində yaşayıram və mənə və xalqımıza, dəyərli vətənlərimizə olan haqsızlığa qarşı burada da laqeyd qala bilməmişəm. Burada da hakimiyyətin etdiyi haqsızlıqlara qarşı keçirilən tədbirlərdə, mitinglərdə öz tənqidi fikirlərimi söylədiyim üçün və Facebook səhifəmdə paylaşdığım üçün mövcud rejimin quldur dəstlərinin hədəfinə çevrilmişəm. Elbəy, o nə hərəkətdir orada eləyirsən? Başın xarab olub, axmaq-axmaq hərəkətlər eləyirsən. Ora gedibsən ki, Orduxana, Tural Sadıqlıya qoşulmağa, onlarla şəkil çəkdirməyə. Onlarla şəkil niyə çəkdiribsən? Qoşulduğun adamlar sənə vəzifə verəcəklər, yoxsa vəzifə təklif eləyiblər. O nə hərəkətdir eləyirsən? Siyasi mühacirin qardaşı Elman Dadaşov qeyd edir ki, onun tutduğu yol düzgün yol deyil. Biz lap yaxşı yaşayırıq. Azərbaycanda da əmnamanlıqdır. Yaşadığımız Cəlilabad rayonunda da hər şey əladır. İcra başçısından da razı yox. Başa düş ki, prezidentimizdən də, Mehriban xanımdan da yerlə göyə qədər razı. Azərbaycanda olduğum müddətdə bir çox təzyiqlərlə şəxsən özüm də üzləşmişəm. Müsavat Cəlilabad rayon təşkilatının üzvü olmuşam. Müsavat partiyasının, Milli Şuranın, diktator hakimiyyətin qanunsuzluqlarına qarşı, hüquqsuzluqlarına qarşı keçirdiyi tədbirlərdə, mitinglərdə fəal iştirak edənlərdən biri olmuşam. Onun üçün də təzyiqlərə məruz qalmışam. Siyasi fəal fəaliyyətinə görə ailəsinə və yaxınlarına təzyiq edildiyini bildirir. Bir neçə gün qabaq status yazmışdım və sizlərə bildirmişdim ki, siyasi baxışıma, siyasi fəaliyyətimə görə Azərbaycanda olan qohumlarıma, yaxınlarıma güclü təzyiqlər başlamışdır. Onun üçün də bu video çıxışı etmək məcburiyyətində qaldım. Belə ki, rejimin şərəfsiz polisləri və vilayət Eyvazovun polis dəstəsi tərəfindən Cəlilabad rayon polis şöbəsinə sifariş edilərək mənim qohumlarıma, yaxınlarıma güclü təzyiqin olmasını tapşırmışlar. Və hal-hazırda mən Bakı ilə əlaqə yarada bilmirəm. Qohumlarıma necə təzyiq göstərmişlərsə, onlar mənlə əlaqə saxlamağa ehtiraz edirlər. Bəs sən bizi fikirləşmədin ora gedəndə. Anoy, bacı, qardaşları, fikirləşmirsən. Bəs sən elə bilirsən ki, səni orada elədiklərinə görə, elədiklərinə görə burada bizi incitməyəcəklər. Əlavə edir ki, çıxışlarına görə qaynatasını və Rusiyada yaşayan qardaşını müntəzəm olaraq polis idarəsinə çağırırlar. Qaynatam Quliyev İmanəlini polis idarəsinə ayın 26-sı, dekabr ayının 26-sı çağırmışlar və ona saat 9-da qəbul edərək saat 12-yə kimi fiziki və mənəvi təzyiqlər göstərmişlər. Qaynatama bildirmişlər ki, əgər Yeznun Almaniyada mitinglərdə, tədbirlərdə etdiyi çıxışlar, Facebookda paylaşdığı tənqidi fikirlər dövlətimizə və prezidentimizə xəyanətdir, bu yol verilməzdir. Əgər bu yoldan dönməsə, geri çəkilməsə, sizin başınız ağrıya bilər. Eləcə də Rusiya vətəndaşı olan qardaşıma Rusiya ilə birbaşa əlaqə saxlayıb, onunla da əlaqə yaradaraq qardaşıma bildirmişlər ki, əgər qardaşını bu yoldan döndərməsən, sənin də Rusiyada başın ağrıya bilər. Qardaşın mehmanı Rusiyada sənə görə polisə çağırırlar. Qaynatoy, qaynanoy incitməyəcəklər, qaynatoy polisə çağırırlar sənə görə. Axmaq səfəy adamlara qoşulubsan. Siyasi mühacirin qardaşı onun bu yoldan dönməsini desə də, Elbəy Dadaşov bu yoldan dönməyəcəyini, sona qədər mübarizə aparacağını bildirib. Sən bu yoldan çəkil, o adamlara qoşulma, üzr istə.
Bir də belə adamlara qoşulub mitinqlərə getməyəcəksən, şəkil çəkdirməyəcəksən, axmaq-axmaq hərəkətlər eləməyəcəksən. Mən böyük qardaş kimi deyirəm, bu yoldan çəkil, çəkilməsin, biz hamımız səndən imtina eləyəcəyik. Bütün bu elədiklərimə görə də üzr istə. Üzr istə, çıx gəl vətənimizə, elimizə, obamıza. Əgər mən dediklərimi eləməsən, bizi bir dəfəlik yaddan çıxardarsan. Sən bizi, anoy, bazı qardaşları orada belə çıxır ki, fikirləşmirsən. Buradan o zavallara səslənirəm ki, xalqımıza, dəyərli vətənlərimizə olan haqsızlığa qarşı məni bu yolumdan heç kim döndərə bilməz. Onlar məni inandıra bilməz ki, Azərbaycanda hüquqi qanun işləyir, hüquq işləyir, azad seçim var, ədalətli məhkəmə var. O yüzden bu mənim şəxsi mövqeyimdir, şəxsi fikrimdir.